Yaqub müəllim, bugünkü bu acı reallıqda yazıçılar birliyinin üzvü olan yazıçılar, xalq yazıçıları var ki, bunların heç birinin səsi çıxmır, millətin, xalqın sözünü, fikrini ifadə etmirlər. Sizcə bu yazıçılar birliyi nə üçün fəaliyyət göstərirlər bu halda? O vaxtı aktual ekran verilişi gedirdi AzTV-də. Görürük ki, bu ermənilərin qaçıb getmişdilər də, o vaxtı qaçıb getmişdilər bu mitinqlər başlayanda. Ermənilərin geri qayıdılması istiqamətində Əbdurrahman Vəzirovun dövründə aktual ekran keçirirdilər. Va bizim yazıçı Anar Rızayev, ondan sonra digər yazıçı Bəxtiyar Vahabzadə, Tofiq Abbasov var idi rəhmətlik. Yəni Allah rəhmət eləsin dünyadan köçənlərə, qalanlarına da can sağlığı arzulayıram, eləcə də Anar müəllimə. Ancaq həmin o vaxtı xalqın tərəfində olan Anar Rızayev hal-hazırda xalqın bu düşdüyü bu ictimai siyasi bir pis vəziyyəti ilə əlaqədar heç bir fəaliyyətini görmürəm. Bir ağsaqqal kimi çıxmalıdır, danışmalıdır, deməlidir. Hətta bir yazıçılar birliyinin bir rəhbəri kimi prezidentin qarşısında da məsələ qaldıra bilər. Ancaq bunlar reallıqda nə edirlər? Bunlar Anar Rızayev ancaq prezidentlə görüşlərində və yaxud yəni yazılı formada ərizə ilə nə cür olursa olsun prezidentin qarşısına məsələ qaldırır ki, yazıçıların yeri yoxdur. Yazıçıların nə bilim falan şeyi çatışmır. Prezident təqaüdü çatışmır. Orada da prezident təqaüdünün üstündə qırğındır. Bir dənə prezident təqaüdünə layiq görülməkdən ötürün. Gör nə cür vəziyyətə salırlar. Prezident təqaüdünə kimsə tutaq ki, bir gənc yazarlardan biri istəyir ki, prezident təqaüdünə ərizə yazır ki, mən də istəyirəm prezident təqaüdü alım. Bunların qabağında müxtəlif şərtlər qoyurlar. Yəni o şərt konkret olaraq mənim qarşımda qoyulmayıb. Mən Yazıçılar Birliyinin üzvü deyiləm. Ona görə, yəni mənə Yazıçılar Birliyinin üzvlərindən dostlarım olan şəxslər söhbət eləyirlər ki, deməli adamlar var orada, Anar Rızayevin özün şəxsi adamları, kimə prezident təqaüdü təyin olunursa, onlara qarşısında şərt qoyulur ki, bəri başdan deməli 300 manatdırsa prezident təqaüdü aylıq, bunun il ərzində eləyir 3600 manat. Evet. Ona görə də onun 50%-ni bəri başdan sən Rəsul Rza Beynəlxalq Fonduna keçirməlisən ki, qalan nə qədər qalır orada? Qalan hissəsində, qalan hissəsində sənə aylıq 150 manat da, ayda 150 yox. Sən orada 1800 manat ödəyirsən, ayda 300 manat alırsan. Deməli, həm o ödədiyin qayıdır özə 50%-i, həm də əlavə sən prezidentə qayıdından həmin yazarlara 150 manat çatır da aylıq, belə götürəndə 50% çatır. Bu bir qeyri normallıqdır, bu bir. Mənim eşitdiklərimin müqabilində deyirəm, deyilənlər əsasında deyirəm bunu. Ona görə elə bax buradan bu tribunadan deyirəm, Kanal 13 mən milyoner kanal deyirəm ona, çünki bunun sizin seyirçi sayınız məncə milyondan yuxarıdır. Ona görə də mən deyirəm qoy özləri də eşitsin. Mən ora artıq Azərbaycan Yazıçılar Birliyi yox, Azərbaycan Yaltaqlar Birliyi deyirəm. Çünki dostlarım inciməsin. Dostlarımdan üzr istəyirəm hansı ki o əqidəli, xarakterli, milli ruhlu, qanında Azərbaycan qanı daşıyan oradakı yazarlarımız, şairlərimiz var. İndi onların hamısının adını çəkmək yəni çətindir. Ona görə də onlar məndən inciməsinlər. Amma o birliyin adını mən hər yerdə Azərbaycan Yaltaqlar Birliyi deyirəm. Çünki hansının şeirini oxuyuram, başda elə Fikrət Qoca olmaqla, onun başında duran uzun müddətli vaxtı ilə demokrat olan, demokratik bir insan olan, hal-hazırda isə tamamilə çəkilib kənarda duran Anar Rızayev. Yəni o da baxır ki, bura Məddahlar Birliyidir. Ancaq heç bir tədbir görmür. Yazıçılar Birliyi sənin tabeliyində olan təşkilatdır. Sən orada istənilə dəyişiklik eləyə bilərsən. Orada da elədir ki, kimi dindirirsən, sifətindən baxırsan ki, bu adam sındırılmış, əqidəsi əzilmiş adamdır. Ancaq yaltaqlıqdan, məddahlıqdan başqa heç bir şeir yaza bilmir. Yazı yaza bilmir. Bunların yazılarını oxuyanda, kitablarını oxuyanda, şeirlərini oxuyanda baxırsan ki, bu elə həqiqətən də yaltaqlar cəmiyyətidir.